Hörmətli yoldaşlar, Allah bugünkü günü bizim Muturuq Bacıoğlunun, Allah həmişə can sağlığı, bugünkü gündə bizim bu ballara can sağlığı uzun ömür. Allah həmişə bu ballara can sağlığı, bütün həmişə bu balların bugün toyunu görürük. Deyirəm, gələcəkdə bunların yaxşı günləri görmək həmişə Allah qismət eləmiş olsun. Allah o ballara can sağlığı uzun ömür. Allah bunların Allah canını sağlamış olsun. Xoşbəxt olsunlar, oğlu qız da olmuş olsunlar, yarayanlardan olmuş olsunlar. Sağ olun. Çox sağ olun, mənim gözəl daylarım. Allah sizə can sağlığı uzun ömür versin ki, siz gəldiniz, biz gözəl bacınızın əvəzini şənləndirirsiniz. Siz də orada bizim mənim daylarım, Allah hamısına can sağlığı uzun ömür, elə də əmrlərimizə, elə də xallatırılma Allah. Giga dayım necə oldu, gəlmir mi giga dayımız? Bütün Allah da Allah, hal edəndə bütün gözəl günləri getmiş olun. Ağır acı sezənlər gəlməmiş olsun bütün toylara, toylara, gözəl günlərə. Hamımızın aylarızı, ballarızı, bütün bezə görülən günlərə Allah nəsib eləmiş olsun. Duş. Sağ olsun, qılı olsun, bütün qalan sağlıq, sağ olsun, sağ olsun. Hoppa! Yanaklarının masası yazdı.
Oh,
Ты, Руслан, как красив ты, молодец. Песни, песни заводи, это вечер памяти. Посвящаю я тебе, добрый-добрый человек. Пусть сегодня звезда освещала жизнь твою. Брат ты мой, дорогой ты мой. Ай, Руслан, ай, Руслан, золотой ты мой. Той курьер, той курьер, песня полети. Сестер и надо стать бедлее.
Yavuz Kavetenin.